Son görüşümüzü davam etdiririk. Sabahları Fraktur yenə də tarixi bir oyuna imza atacaq. Bu oyun çox önəmli bir oyun olacaq. Sifahanla da Sifahanın Sifahan timi ilə bu oyun qütdərəsində olacaq. Səhən stadionunda cümə günü saat 15, yəni 17:40-da. Təxminən deməyə belə desək 6-ya yaxın, saat 6-da. Ə 20 xallı hal-hazırda 1-ci yerdədir. Səbahan isə 16 xalla. Səhv etmirəmsə, bir 4-5-ci yerdə. Ə haralda bunun önəmi ona görədir ki, sabahkı oyunun bu dəyənlə görə həm də 6, yəni imtiyaz 6 xal qazanırsan. Və həqiqətən də belədir, çünki əgər sabahlar Traktor bunu qazanarsa 23 xalla cədvəldən bir qədər də, yəni nisbətən ayrı timlərə fasilə açacaq, yuxarı gedəcək. Və eyni zamanda elə bir tim məğlub edir ki, o həm də hərifdir. Yəni o həm də namizəddir qəhrəmanlığa 2 ildalbadalar, neçə il, yəni ən son 2 ildə keçənlə çıxmaq şərti ilə dalbadar qəhrəman olmuşdu. Xatirinizdə olsa, keçən liqdə də 4-1 hesabı ilə traktor məğlub elədi Sifahanı və eyni zamanda həm də bərcəş oyununda, yəni qaydış oyununda 3-0 hesabı ilə məğlub oldu. Bu iki timin oyunları həmişə maraqlı keçir. Hər halda timin biri ya udur, ya udur, hər bərabərliyə bəlkə də qalıblar indi tarix boyu mən dəqiq bilmirəm. Amma əsasən son zamanlar Sifahan daha çox, yəni üstünlük göstərmişdi. İndi zaman dəyişib, indi oyunçular dəyişib, Traktorun vəziyyəti daha fərqlidir. Traktor e, dediyimiz kimi hal-hazırda birinciliyi qoruyur, saxlayır. Gənc oyunçuları var, qaçaq oyunçuları var, texnikləri bir qədər fərqlidir, dəyişib, taktiklər dəyişilib. Yəni əvvəlki Traktorda deyil. Yəni biz demirik yenə də 4 gol yanı vuracaq, amma ən azından ümid edirik ki, 1 qolla da olmuş olsa, əliyə bilsin ki, o 3 xal qazansın. Ona görə də hər zaman həmişə yəni bu söhbəti açmaqdan, bunu deməkdən Traktor timinin 13-cü oyunçusuna ehtiyacı var. O da həmişə tərəfdarlardı. Və tərəfdarların meydanə gəlməsi, huzuru Traktor oyunçularını dopinq eləyir. Bu həqiqətdir. Ona görə də ev oyununda elə bura qədər hər hansı bir oyunu uduzmayıb. Yəni xüsusən də yəni bu söhbət bu ildən gedir. Ümideləri iş sabahları imkanı olan hər kəs stadyoma gətsin, səhən stadyumuna gətsin. Orda öz sevimli timlərini təşviq eləsin. Yəni trakturu, onların vücudu, onların meydanda olması özü psixoloji baxımdan timin ruhliyəsini çox-çox qaldıracaq, yuxarı aparacaq. Və eyni zamanda dediyimiz kimi həm də ki qarşı tərəfə yəni bir mənfi təsir göstərir. Bu insanların ə, orada olması və həm də digər tərəfdən isə orada milli şuarlar səslənir, Azərbaycan şuarları səslənir. Bu özü də istər istəməz, yəni stadiyoma bir növ gözəllik bəxş edir. İndi düzdür, bunu gözü götürməyən, istəməyən qüvvələr də var, amma onlar öz işində olsun. Azərbaycanın özünə məxsus xüsusiyyətlə də ətraf tərəfdarların özünə məxsus bir metodu var stadiyonda onlardan istifadə edir və sabahlar biz yenə də bunu şahid olacağıq. Sabah əmin istadionda olacaq. Yəni sabah əgər səhər stadion dolmasa, bu o deməkdir ki, birbaşa da Azərbaycanın ə, yəni Traktor taraftarları bir növ sual altına gedər. Stadionun dolması üçün hər bir şərait var. Şərait ondan ibarətdir ki, bunlar nizami intizam qüvvələrlə də danışıblar. Bunlar bir sıra məhdudiyyətləri aradan qaldırıblar, həll ediblər. Artıq, yəni əvvəlki kimi deyilənə görə, bizim bildiyimizə görə, stadiyoma gələnlər əziyyət olunmur. Eee və eyni zamanda traktor həm də birinci yerdədir. Bu da özü bir səbəbdir ki, gərək ki, taraftarlar gəlsin. Sipahanlandı bu özü səbəbdir ki, gərək taraftarlar gəlsin. Yəni həm də öz timini orada stadionla təq qaymasın. Ümid edirik ki, yəni belə də olacaq. Bu illə estrada tərəftarlarına aidddir. Estrada həmişə hər zaman hara gedirsə, onun o dəlqanlı tərəftarları ordad. Qurt dərəcəsi bizəminik sabahlar da olacaq və həm cümədir, istirahət günüdür. Yəni fürsət var, imkan var, hər kəs ora gəlsin. Həm də ki, axşam tərəfidir təxminən saat 6-da. Bütün şərait, fürsət, hamısı var ki, yetər ki, stadionda olsun və bunun dolması əslində o demək deyil ki, bizim üçün bir şey vermir. Onun dolması sadəcə o millətin əzəmətini göstərir. O millətin nə qədər öztiminə qarşı ə, sevgisi var, onu göstərir. O millətin diqqətini göstərir. O millətin səhnədə, yəni var olmasını göstərir. Ona görə də biz günastik vasitəsi ilə ki, bu əsasən də traktor tərəfdarlarının istəyidir. Bizə də yazılıb göndəriblər əçi elan edəc günüasti vasitəsilə və biz bu gün elan edirik ki, vaxtı olan, fürsəti olan, imkanı olan hər kəs ə, sabahları qurt dərəcəsinə gətsin. Səhər stadionuna orda səpahanla traktor arasında olan yarışı seyr etsinlər, təşviq etsinlər, timlərini 3 xalı qazansın və 23 xalla cədvəldən bir az da, yəni fasilə açsın. Ə, ta bəlkə belə davam etsə, traktor bu fəsildə ə öz qəhrəmanlığını qoruya bilsin, saxlaya bilsin və bu da eyni zamanda həm də traktorun ilç qəhrəmanlığı sayılacaq. Yəni əgər bu liqanı qəhrəmanla qəhrəmanlıqla başa çatdıra bilsə. Əlbəttə çox oyun var hələ, tezdir qəhrəmanlıqdan danışmaq. Amma 3 həftə dalbadal, -dal, yəni bu liderliyi qoruyub saxlamaq özü də ə, həm bir növ uğurdur traktor, yəni bu bacarığını, bunu başarıb traktoru təbrik edirik bu zəhmə sayesinde əziyyət sayesinde amələ gəlib sizin o verdiyiniz dəstək sayesinde amələ gəlib buna görə də hə bu dəstəyə yəqin ki sabah da təsir gəlməyəcəksiz və sabahlarda stadionda biz ə, siz əzizləri görəcəyik və eyni zamanda televizyon vasitəsi ilə də bunu canlı ə, biz təqdim edəcəyik yerə gəlmişlər bilirsiniz ki Keyroş İran tim millisinin yenidən yani tim milliya sərmürəbbə seçildi. Təbrizə gəlişi gözlənilir. Onun da niyə də gəlməsin, çünki əgər timi yenidən qurmaq istəyirsə, əlbəttə Qəhrəman yəni bir timin oyununa gəlir və bəllə deyirəm amma deyilənə görə gəlmək istəyir. Belə bir plan var. Ona görə də ümid eləyirik ki, yəni onun da gəlişi bəis olacaq ki, bəlkə traktordan bir neçə, yəni Team Millsin oyunçular seçsinlər. E, əgər xatırlasaz, Əli Dayini hansı vəziyyətdə yola saldılar? Persepolistdən. E, və birinci Team Milldən necə təhqir elədilər? Özündən xəbərsiz Stefaya göndər göndərdilər. Persepolistdən yəni özündən xəbərsiz, yəni quvaladılar, xariz elədilər timlə amma onun müqabilində Əli Kərimi hal-hazırda İranın tim millisinin mürəbbisi seçildi. Yəni Keyroşun köməkçisi həman mürəbbi deməkdir. O səhr mürəbbidir, bu da mürəbbə. Və federasiyonun hər halda istər istəməz öz adamlarıdır. Özlərinin gətirməli, gətirməsidir. Fars olduğuna görə daha çox, yəni ə, ona diqqət yetirirlər. O anlamda, o mənada gətirdilər. Dayını ordan qoaladılar ki dünyada rekord qırmış bir şəxs tanınmış bir şəxs əvəzində də elə bir adam ki, yəni sadəcə bir zaman cavanlığında futbol oynayıb yaxşı futbol oynayıb. amma indi gətirib onun sər məmürəbbə -mürəb -mürəb qoyurlar. Bu da bir növ həm də ayrı seçicilikdir. Yəni bunu da diqqətə alsın bizim həm vətənlərimiz ki, bu ayrı seçicilik yolsuz da əl çəkən deyil. Yəni imkansız. Bu nə qədər sistem bayaqları, doktor işıq da dedi. Bahadır İran'da sistem nədir? İran hansı sistemlə idarə olunur? İranın quruluşu təməl, yəni ayrı-seçkilik üzərində qurulub. Bir milləti yaşatmaq üçün ayrı bir milləti təhqir etmək. Yəni təməl budur. Sistem belə qurulub. Bunlar elə olmasa əz məsələlər başqalarının təhqir etmək məsələlə özlərinin yaşamaları imkansız. Çünki əzdikləri, təhqir etdikləri Onlar daha çox inkişaf edib hər şeyi əli alacaqlar. Ona görə onların əlindən alsınlar diye hə, buların hədəflər məqsədləri budur. Çocuqlar, nə bilin filmlərdə burada, burada bir milləti təhqir eləmək, əzmək, arzıxdan salmaq və o milləti o qədər əzillər, arzıxdan salıllar. Şərti o millət özü inanır özündəki doğurdan da yəni mən nisbət yəni bir farsa çox əski adamam, çox alçağam v bunu qəbul edir. Yəni bunu bilməyənlər, özündə həll edə bilməyənlər bundan razılaşır. Qəbul edir ki, mən buyam. Yəni əzilmiş bir millətin nümayəndəsiyəm. Ona görə bu siyasət uzunmüddətlidir. Yəni davam elir. Yəni yüz illərin siyasətidir. Bunu aradan qaldırmaq pillə pillə, yəni biz imkan dairəsində o pillələr addı addıya gəlmişik. Az qalır. Yəni bu tabu tamamilə qırılsın, məhv olsun. Birazdan bütün buların hamısı qırılıb töküləcək və belə olan halda bu millətlərin qarşısını qabağına almaq çox çətin olacaq. Artıq bir milləti əzmək, dövrü gedib, ayrı seçkilik dövrü gedib bitib. Amma bunlar bu faşistlər, şovinistlər son nəfəsləridir, onun çəkillər. Və hələ də o axır nəfəslərində də bundan əl çəkmirlər. Yəni bunlar bu sözlərini deyillər. Nümunəsini biz gördük son vaxtlarda hər aktyor hər bir tamaşaçının icrası idi ki buna icazə təbii ki verilmədi amma bunlar hazırlanmışdı və o qədər məşq eləmişdilər, təmrin eləmişdilər ki bunu hətta səhnəyə çıxartmaq istəyirdilər. Bunu göstərir ki hələ şovinizm ölməyib. Yəni bu davamıdır. İndi ona görə də bunu tam məhv etmək üçün aradan götürmək üçün qeyr-fars millətlərinin iradəsi lazımdır. Bunun üçün sadəcə iradə tələb edir, mübarizə tələb edir. Kısa ara alırıq. Aradan sonra biz Sayın Obal Bey'le verilişimizi devam edeceğiz. Bizimle kalın.